İkinci Qarabağ Savaşının bitməsindən, işğaldakı rayonlarımızın azadlığından 2 ay yarım zaman keçir. Bu müddətdə Qazağın Ermənistan tərəfdə qalan 7 kəndinin də taleyi ilə bağlı məsələsi gündəmdən düşmür. Bu istiqamətdə son məlumatlardan biri də həmin kəndləri ermənilərin boşaltdığı yönündədir. Doğrudur, bu məlumat hələ ki öz təsdiqini tapmayıb, ancaq təksib də edilməyib. Hələlik isə bu 7 kəndin taleyinin necə olacağı sual altındadır. Ərazi mübadiləsi yolu ilə bu kəndlərin qaytarıla biləcəyindən də söz açılır. Axaraz xəbər verir ki, Atlas Araşdırmalar Mərkəzinin rəhbəri Elxan Şahinoğlu Musavat.com-a açıqlamasında bu məsələni daim gündəmdə saxlanılmasının vacibliyindən danışıb. Stat 10 noyabr anlaşmasından sonra Qazağın 7 kəndinin də gündəmdə olduğu deyilirdi, amma açığı demək lazımdır ki, bəyanatda bu yox idi. Çox təəssüflər olsun ki, Sovet dövründə Azərbaycana rəhbərlik edənlər o kəndləri Azərbaycana birləşdirən sahələri ermənilərə peşkeş etdilər və faktiki olaraq kəndlər əsir düşdü. O vaxt həmin səhv edildi, indi biz o kəndləri də geri qaytarmalıyıq. Bəyanatda olmasa da gələn xəbərlərə görə bu məsələdə şifahi razılaşmada müzakirə edilib. Belə məsələ də var ki, əgər şifahi razılaşma əsasında 7 kəndimiz geri qaytarılsa, bu Ermənistanın baş naziri Nikol Paşinyan üçün ciddi problemə çevrilə bilər. Onsuz da ölkəsində onu ittiham edirlər ki, Ermənistanın kəndlərini bir-bir Azərbaycana verdi. Ona görə də açığı inanmıram ki, Paşinyan bu 7 kənd məsələsini Azərbaycanın xeyrinə həll etsin. Amma o demək deyil ki, biz o kəndlərimizi unutmalıyıq. Biz həmin kəndlərimizi də geri qaytarmaq üçün hər an çalışmalıyıq. Bu mövzu daim diqqətdə saxlanılmalıdır ki, Ermənistan bu məsələdə addımlarını atsın. Açığı Azərbaycan tərəfi istəmir ki, Paşinyanı rədd etsinlər. Çünki məlum bəyanata Paşinyan imza atıb və oradakı şərtləri yerinə yetirməlidir. Qazağın kəndləri ilə bağlı şifahi razılaşma varsa, demək erməni başnazir şərtləri qəbul edib, Qazağın 7 kəndini də o geri verməlidir. Naxçıvanın da bir kəndi var, Kərki. Biz heç zaman bir kəndimizin belə ermənilərdə qalmasına razılıq verə bilmərik. Hazır ki, gedişat onu göstərir ki, bu məsələdə təəssüflər olsun ki, ciddi irəliləyiş yoxdur. Statın sonu. Politoloq ərazi mübadiləsinin qəti əleyhinədir. Stat, Gədəbəyin başkəndi məsələsi də ara-sıra müzakirə olunur. Başa düşmürəm, biz o kəndi niyə ermənilərə verməliyik? Belə müzakirələr başlasa, bu bizə heç bir halda sərf etməz. Qazağın kəndləri bizim olub. Başkənddə həmçinin, biz bu kəndləri nə üçün əvəz etməliyik? O vaxt Qarabağ münaqişəsi var olan zaman Amerikalı siyasətçilər bizə təklif edirdilər ki, Zəngəzurla Qarabağı dəyişin. Zəngəzuru siz götürün, Qarabağı da ermənilər. Bununla heç ermənilərin özü belə razılaşmırdı. Digər tərəfdən Zəngəzuru götürsək, İranla sərhədimiz olmayacaqdı. Bu, başkənd və Qazaq kəndləri məsələsinə bənziyir. Bizə aid olan kəndləri heç bir halda əvəzləyə bilmərik. Sadəcə bu məsələləri gündəmdə saxlamalıyıq ki, zamanı gələndə bu torpaqları da geri ala bilək, deyə Elxan Şahinoğlu bildirib. Statın sonu. Əziz izləyicilər, əgər kanalımıza abunə olmamısınızsa, videonun aşağısındakı abunə ol düyməsini və zıngrov işarəsini basın. Videonu bəyənməyiniz və şərh yazmağınız bizim üçün önəmlidir.